Vətən müharibəsində yaralanan 59 qazimizin hazırda müalicəsi davam etdirilir. Müalicəsi başa çatan 200-ə yaxın qaziyə sosial müavinət təyin olunub. Müalicə alan qazilərimizin isə hamısı ordudan tərxis olunmayıb. Silahlı qüvvələrin baş klinik hospitalında qazilərimizin rahat müalicə alması üçün hər cür şərait yaradılıb. Elə qazilərimiz də yaradılan şəraitdən tam razıdırlar. Haradasa 50 gündür, ay yarım ki buradayım. Qovşana yaralanmışam, minyaya düşmüşam. Ayağımın üstə bir səsi amputasiyadır. Sağ olsun həkimlərimiz, yəni həqiqətən də yaxşı bizə qayğı göstərdilər, qulluq edirlər, xidmət edirlər, çox sağ olsun. Əvvəlki halım çox yaxşıyam hal-hazırda, yəni mənə izdim, mən təzən həyata qaytarılır, həqiqətən. Sağlamaya doğru gedirəm, haradasa 2-3 də mənə evə yəni, göndərəcəklər, yəni, ev şəraitində haradasa yəni, bir müddət izdim, evdə qalacağım, ondan sonra yəni, proteza geçeceğim. Çox sayılı qəlpə yarası var, hal-hazırda topuq nahiyəsindən əməliyyat olmuşam, sınıq var idi, o bərpa olunub, hal-hazırda. Əməliyyat olmuşam, dünən olmuşam əməliyyatda. Hal-hazırda qənaət bəxşdir. Həkim nə deyib, yaxşıdır, yaxşı olacaq. Ağdaya istiqamətə gedən döyüşdə də yaralanmışam. İki ayağımla, bir də başdan travma. Çox sağ olsun, həkimlərim də yaxşı baxıb. İndi özümü əvvəlkimi istəyirəm. Bir aydır ki, malcə aldım. Yaralanım da şükürlər sağalıb. Dərman da vaxtında gəlir, yemək də vaxtında verilir. Sağ olsun, Allah hamısını canı sağ eləsin. Fizeli istiqamətinə gedən döyüşlərdə minamiyyat partlayış zamanı yaralanmışam. Sol diz qapağımdan bir də burundan yaralanmışam. Yəni ki, birinci əməliyyatım ilk dəfə yaralananda olmuşdu. Diz qapağı açılmadığına görə dünən yox, sıra gün ikinci dəfə əməliyyata girdim. Və hal-hazırda vəziyyətim yaxşıdır, şükür Allah'a. Qazilərin müalicəsi təkcə ölkə hüdudlarında deyil, Yaşad Fondu tərəfindən həm də hüdudlarımızdan kənarda da aparılır. Fond tərəfindən həmçinin qazilərin müalicəsi üçün xaricdən həkimlər də dəvət olunur. Müdafiə Nazirliyi Tibb Baş İdarəsinin rəis vəzifəsini icra edən tibb xidməti polkovniki Firuddin Nəbiyev hazırda tibbi təminat və dərmanlarla bağlı hər hansı problemin olmadığını açıqladı. Kimlər birinci növbədə, kimlər ikinci növbədə müalicəyə, xaricdə müalicəsi tələb olunursa, onların siyahlarını çıxardıblar, o siyahlar bizdə də var. O siyahlara uyğun olaraq biz onları hal-hazırda demək 54 nəfər Türkiyə Respublikasına müalicəyə göndərilib, onlardan 4-ü geri qayıdıb, 50 nəfəri hal-hazırda müalicədədir və digərlərinin getməsi üçün tədbirlər görülür. Yəni, reabilitasiya ilə əlaqədar, müalicə ilə əlaqədar, bəziləri ora reabilitasiya məqsədindən göndərilir, bəziləri müalicə məqsədindən göndərilir, əməliyyat məqsədindən göndərilənlər var. Və çox yaxın müddətdə kimin xaricdə müalicəyə ehtiyacı varsa, onların müalicələri təşkil olunacaq. Firuddin Nəbiyev ordudan tərxis olunan hərbi qulluqçuların müalicəsi məsələsinə də aydınlıq gətirdi. Müdafiə Nazirliyinin rəsmisinin sözlərinə görə Səhiyyə Nazirliyinin təbibin tabeliyində tibb müəssisələri var və tərxis olunmuş yaralılar, qazilər yaşadıqları yer üzrə həmin tibb müəssisələrinə müraciət edə bilərlər. Hazırda ölkədəki bütün xəstəxanalar tibbi sığorta sistemi çərçivəsində fəaliyyət göstərir. Firuddin Nəbiyev bildirdi ki, tərxis olunmuş həmin hərbi qulluqçuların bütün tibbi təminatı müraciət edilən xəstəxanalar tərəfindən təmin olunur.